Naxçıvan Dövlət Universitetinin beynəlxalq əlaqələrinə Sivac Jümhuriyyət Universiteti ilə əməkdaşlıq protokolu da əlavə olunub. Bu məqsədlə universitetdə iki tərəfli görüş təşkil olunub. Ali Təhsil Ocağının rektoru Elbrus Isaev, Sivas Respublikası Universitetinin rektoru Professor Alim Yıldızı salamlayıb, onun universitetdə görməkdən məmnunluğunu ifadə edib. Elbrus Isaev universitetin maddi-texniki bazası, mövcud fakültələri, kollecləri və beynəlxalq məktəbi barədə məlumat verib. Qeyd edilib ki, ali təhsil ocağında beynəlxalq əlaqələrin genişləndirilməsi, dünyanın bir sıra nüfuzlu ali təhsil müəssisələri ilə səmərəli əməkdaşlığın təşkili, qlobal elm və təhsil məkanına inteqrasiya sahəsində aparılan məqsədəönlü işlər öz müsbət bəhrələrini verməkdədir. Bildirilib ki, xarici tələbələrin sayına görə Azərbaycan ali təhsil müəssisələri arasında öncüllüyünü qoruyan universitetdə 10 ölkədən 2000-ə yaxın əcnəbi tələbə təhsil alır. Rektor ali təhsil ocağının beynəlxalq əlaqələrində Türkiyə Respublikasının özünə məxsus yeri olduğunu diqqətə çatdırıb. Sivas Respublikat Universitetin rektoru professor Alim Yıldız yüksək qonaq pərvərliyikdən razılığını bildirib. Professor rəhbərliyi etdiyi universitetdə mövcud ixtisaslar beynəlxalq əlaqələr barədə məlumat verib. Naxçıvan Dövlət Universiteti ilə ortaqlıq layihələ xüsusilə müəllim-tələbə mübadiləsinin müxtəlif sahələr üzrə elmi tədqiqatların genişləndirilməsinə ehtiyac olduğunu qeyd edib. Görüşdə qarşılıqlı maraq doğuran məsələlər ətrafında fikir mübadiləsi aparılıb. Sonra qarşılıqlı əməkdaşlıq məsələlərini özündə əks etdirən müqavilə imzalanıb. Birgə araşdırmalar, tədqiqat məsələləri müzakirə olunub. Sivas Respublikası xəstəxanası ilə Naxçıvan Dövlət Universitetinin xəstəxanası arasında təcrübə mübadiləsi haqqında razılıq əldə edilib. Eyni zamanda Erasmus sahəsində birgə əməkdaşlığa dair müqavilə də imzalanıb. Sonda qarşılıqlı hədiyyələr təqdim olunub, xatirə fotosu çəkdirilib. Səadət Əliyeva, Təhmini Babayeva, Ağşin Məhərmov, NTV xəbər.